Türkiye'de fəaliyyət göstərən Azərbaycanlı biznesmen Palmeli Holding'in sahibi Mübariz Mənsimov artıq 2 gündəki İstanbul polisi tərəfindən həbs edilib. Türkiye'nin xəbər agentliklərinin yaydığı məlumata görə Azərbaycanlı iş adamı FETÖ terror təşkilatına əlaqədə və casusluqda ittiham olunur. Palmeli şirkətlər qrupunun rəhbəri Mübariz Mənsimov tez-tez Azərbaycan hakimiyyətini tənqid edən yazıları və maddi durumu zəif olan Azərbaycanlı tələbələrə təqaüd verməsi ilə gündəmə gəlirdi. O mütəmadi olaraq Azərbaycan hakimiyyətini, ayrı-ayrı oliqarxları, o cümlədən SOKAR prezidenti Rövnəq Abdullayevi dəfələrcə tənqid etmişdi. Onun Azərbaycanla bağlı etdiyi son paylaşım isə Fətullah Gülən və Rövnəq Abdullayev münasibətlərinə həsr edilmiş və Abdullayevlə bağlı Fətullah Gülənin səsini paylaşmışdı. Gitmədim, sadəcə 1-2 insan gəldi buraya, yəni onlarla görüşdüm. Gülən 2017 yılında, yani 15 Temmuz işgal girişiminden sonra Mübariz Qurbanoğlu'nu hedef aldığı ileri sürülen ve Türkiye'de de etkili olan bir enerji firması yetkililerinin kendisiyle görüşmeye gelip temas kurmak istediklerini söylüyor. Bizden bir adam istedi yani. Amerika'yı da iyi bilen, buradaki insanlarla temas eden, böyle diyalog adına işe yarar diye bir insan istedi. FETÖ elebaşı Gülen'in Mübariz Qurbanoğlu'na kafir dediği ses kaydının tamamını dava aşamasında olan bazı dosyaların selameti için şimdilik yayınlamıyoruz. Bu ses paylaşıldıktan sonra Mənsimovun həbsi xəbəri yayıldı. Tanıyan bir iş adamıdır, özü belə deyirəm, milleti, dövləti sevən bir adamdır. Çünkü hansısa bir siyasi oyunun qurbanıdır fakt ki. Qaldı ki Sokarın sifarişine, mən onu internette bakmışam. Deyirlər ki, Rövnəq Abdullayevin sifarişi iləndir. Bunu dövlət işidir, biz qarışa bilmərik. Hər halda yalan olar. Orada da Rövnəq Abdullayevin əli var. Yəqin orada nəsə bir cinayət eləyib ki, həbs olunur. Müstəqil siyasi fəalların iddialarına görə Rövnəq Abdullayevin Mənsimovun həbsində rolu var. Mənsimov yerli mediada işi terror birləşməsindən əlaqələri olması iddiaları ilə də gündəmə gəlib. Lakin Palmeli qrup iddiaları təqzib edib. Bəs paytaxt sakinləri Mübariz Mənsimov haqqında nə düşünür? Mənsimovu dəstəkləyirəm. Sosial şəbəkələrdə də müdafiə edirəm. Onun tutulması çox haqsızdır. Biz hamımız onu çox istəyirik, sevirik. Ya qeyrətdə olanlardan biridir. Mübariz Mənsimov belə deyə Azərbaycanla bağlı gördüyü işlər kifayət qədər, o tələbələri kifayət qədər maliyyə köməkliyi göstərir, xəstələrə köməkliyi göstərir. Yəni informasiya çoxdur onun haqqında. Yəni yaxşı Azərbaycanda bir çox məmurların iş adamlarını görmədiyini o adam görür yəni. Mənfi fikirdə deyiləm. Mən o yaxşı adamdır. Həmişə də cəmaata köməkliyi edib. Çox nağ yerə həbs ediblər. Mübariz Mənsimov çox gözəl insandır. Xeyirxah insandır, bizim xalqımızı çox köməkli deyib. Mübariz müəllim çox gözəl insandır. Onu tutmaqda səhv edir. Mübariz kimi oğlanı tutmaq düzgün hərəkət deyil. Qeyd edək ki, təkcə 2019-cu ildə Mübariz Mənsimov 100 Azərbaycanlı tələbəyə burs verib. Burs verilmə kateqoriyaları isə şəhid ailələri, qazi ailələri və məcburi köçkün ailələrinin uşaqları aiddir.